11 mart 2023-cü il tarixində İran İslam Respublikasına məxsus hərbi təyyarə saat 09:44-dən 10:26-yadək fasiləsiz olaraq Azərbaycan-İran dövlət sərhədi boyunca Zəngilan rayonu istiqamətindən Bilasvar rayonu istiqamətinə və geriyə doğru uçuşa həyata keçirib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi ilə Xarici İşlər Nazirliyinin yaydığı birgə məlumatda bildirilib. Təyyarə il ölçü arasında dövlət sərhədindən 3-5 kilometr məsafədə Bəzi hallarda isə dövlət sərhədinin tam üstü ilə uçub. Hərbi təyyarələrin dövlət sərhədinə yaxınlaşması ilə bağlı qonşu dövləti əvvəlcədən xəbərdarlıq etməyə dair beynəlxalq aləmdə qəbul olunmuş təcrübəyə zidd olaraq İran İslam Respublikasının hərbi təyyarəsinin iki ölkə arasında dövlət sərhədinə bu qədər yaxınlaşması və sərhəd xətti üzərindən uçması mülki aviasiyanın təhlükəsizliyinə təhdid törədir və iki ölkə arasında münasibətləri daha da gərginləşməyə xidmət edir. İşğaldan azad edilmiş Azərbaycan ərazilərinin yaxınlığında yarım saatdan çox müddət ərzində hərbi təyyarənin düşü Azərbaycanə qarşı təxribat və qeyri-dost davranışdır. Xatırlatmaq istərdik ki, İran tərəfi ötən ildə Arad sayı boyunca Azərbaycan sərhədləri yaxınlığında geniş miqyaslı hərbi təlimlər keçirmişdi. İran tərəfini bu cür təhrikçi addımına görə şiddətlə qınayır, müvafiq izahat verməyə və gələcəkdə belə təxribatçı addımlardan çəkinməyə çağırır" deyə məlumatda bildirilib. Martın 11-də İran İslam Respublikasının Azərbaycan Respublikasındakı səfəri Seyid Abbas Musavi Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinə çağırılıb və ona müvafiq etiraz notası təqdim olunub.